Görüşdə əsasən ucqar kəndlərdə bankomat, sürətli internet, ştat məsələləri və digər texniki problemlərlə bağlı müraciətlər üstünlük təşkil edib. Müraciət olunan digər şikayətlərin bir çoxu yerindəcə öz həllini tapıb, Nazirliyin səlahiyyətlərinə aid olmayan məsələlər isə aidiyyatı orqanlara çatdırılması üçün nəzarətə götürülüb. Görüş zamanı vətəndaşların yaşadığı bölgələrdən video konferans şəklində rabitə əlaqəsi yaradılaraq telekommunikasiya qovşağının rəhbərləri ilə canlı bağlantı qurulub. Jurnalistlərə açıqlamasında nazir bildirib ki, rayon poçt şöbələrində mikrokreditlərin verilməsi sahəsində pilot layihələr hazırlanır. Bu da çox vacibdir. Əsasən kənd təsərrüfatında çalışan işlərə kiçik həcmli kreditlərin Azərpostun öz vəsaiti hesabına verilməsi. Əgər bu effekt göstərərsə, onda biz Milli Bankına uyğun strukturlarla bu sistemi qoşulacaq. Eyni zamanda nazir Respublika ərazisində tezlik üçün lisenziya alaraq ondan düzgün istifadə etməyən bəzi özəl televiziya və xüsusən də radio yayım sahiblərinə də münasibət bildirib. Monitoring həyata keçiriləcəkdir və Milli Teleradio Şurasına müəyyən hesabat göndəriləcəkdir. Mən də hesab edirəm ki, onlar da öz səlahiyyətlərini istifadə edərək Azərbaycanda bütün uzqar yerlərdə, həmçinin də sərhəd bölgələrində radio proqramlarının düzgün yayılmasına, həmçinin də qonşu dövlətlərdən Azərbaycan tərəfə yayımların da beynəlxalq standartlar çərçivəsində yenidən qurulmasına, tətbiq etməsinə imkan verəcəkdir. Pərvanə Mustafayeva, İlkin Piranov, Mübariz Məmmədov, Kanal S Xəbər.